Bugün sərnişinlə necə sürmək lazımdır? Ondan danışacağıq. Mən yoldaşımla sürəcəm bugün. Mən yoldaşım da eyni zamanda da mənim kopilotumdur. Ondan sürəcəyik. Demə sərnişinlə sürmək əlbəttə ki böyük məsuliyyətdir. Ondan bağlı bəlli şeylər var ki, motosiklet mindirməmişdən əvvəl sərnişinə demək lazımdır. Onları da danışacağıq. Çünki bilirsiniz, sərnişinin motosiklet bağlı heç bir məlumatı yoxdur. Onun üçün onları demək lazımdır. Deməli, birinci əmin olmalısınız ki, tam geyinliklidir. Tam geyinlikli çəkəsi motosikletinizə mindirməyin. Əmin olun ki, tam geyinliklidir. Ondan sonra bəlli şeylər deyəcəksiniz. Məsələn, birinci nədir? İndi biz əlbəttə ki, çox sürürük deyə bilirik. Birinci nədir? Ona harada oturacağını göstərəcəksiniz. Orada oturacaq, ayaqlarını bura qoyacaq. İstəyirsə əllərini buradan tuta bilər, istəyirsə sizdən tuta bilər. Onu deyirsiniz. İkinci, deməli olduğunuz ən önəmli şey. Sərnişinə deyirsiniz ki, həm minərkən, həm düşərkən siz demədən qətiyyən özü birbaşa minif və düşməsin. Çünki ola bilər ki, siz tormuzu ayarlamamışsınız, hələ skorzu pillələri ayarlamamışsınız. Ona görə əvvəlcən ona deyirsiniz ki, minərkən də mən sənə min deyəndən sonra min, düşərkən də mən sənə düş deyəndən sonra düş. Və ya minmək sizə soruşsun ki, minim və ya düşüm deyə soruşsun. Bu birinci. Tutaq ki, oturduz, o da oturdu. Başqa deməli olduğu şey. Birincisi. Ona izah edirsiniz ki, motosiklet dönmək üçün mütləq əyilir. Ona görə sən motosiklet əyilərkən narahat olma. O mənim kontrolumdadır və kontrollu şəkildə əyiləcək. Bunu deyirsiniz, bu bir. İki, ona izah edirsiniz ki, motosikletin üstündə bəzən ola bilər ki, mən əyilərəm, bəzən ola bilər ki, motosikleti əyərəm, özüm dik saxlayaram. Onun sənə heç bir aidiyyəti yoxdur. Sən sanki bir çanta oturmuş kimi, orada yəni bir çanta oturmuş kimi, motosikleti əyilirsən, motosikletdən onun qədər əyilirsən, yəni sən əlavə əyilmirsən, o əyilirsə onun üstündə gedirsən və onun üstündə gəlirsən. Əlavə heç bir hərəkət edəmirsən, çünki onun hərəkəti sizin hərəkətçi bilmədən balansı poza bilər. Bu da qəzaya belə gətirib çıxa bilər. Onu deyirsiniz, yəni ki, arxada onun necə oturmalı olduğunu. Ondan başqa, ona izah edirsiniz ki, mütləq o da yola baxsın. Çünki bəzən ola bilər ki, siz məsələn svetofora yaxınlaşırsınız, dayanacaqsınız. O hilalda əlini bura tuta bilər və ya sizə güc verməmək üçün özünü ayarlaya bilər və ya arxadan tuta bilər. Yəni yola baxsın, yola baxsın ki, qabaqda nə gələcək, nə gedəcək, elə şeylərdən xəbəri olsun. Belə, əsas şeylər bunlardır. Başqa nəsə qaldı? Yox. Yaxşı, onda gedək. Oturandan sonra bəlli olan bəzi şeylər var, onları da oturandan sonra deyim. Məsələn, nədir? Tutaq ki, oturdu, sərnişin arxaya oturacaq. Sərnişin arxaya oturandan sonra motosikletin ağırlığı arxaya doğru gedir, qabağı boşalır. Onun üçün, yəni bu ağır motosikletdir, bunda problem olmayacaq. Amma yüngül motosikletlərdə sükan çox boş olur, ondan xəbəriniz olsun. Qaz sərt açsanız qabağı qalxa bilər. Ondan xəbəriniz olsun. Sonra arxada artıq yük olduğuna görə tormuz məsafəsi uzanır. Xəbəriniz olsun ki, tormuz əvvəlki kimi tutmayacaq. Yəni biraz daha geç tutacaq. Ondan xəbəriniz olsun. Və eyni zamanda siz motosikleti əymək istəyəndə, döndərmək istəyəndə motosiklet artıq ağır olduğuna görə daha böyük ətalət göstərəcək. Döndərmək istəyəsiz görəsiz ki, dönmür. Yəni çətin dönür. Bunlardan xəbəriniz olsun. Və mindirəndən sonra biraz sürərkən onu praktik eləyin. Yəni kiçik bir 1-2 döngə eləyin, praktik eləyin. Ondan sonra sürüb gələ bilərsiniz. İndi biz ayaqlıqlar açım. İndi biz başlayaq. Mən çəkir. Otura bilərsən. Əvvəlcə xoddadım. Bəli, indi otura bilər. O çıxdı, oturdu. Bəli, oturdu. Məni tutdu, arxanı tutdu. Hazırsan gedək? Bu arada onu oturtmamışdan əvvəl mütləq skorsa atın. Birinci skorsa. Və tormuzu basılı saxlayın. Bunu edin, çünki o minəndən sonra artıq siz ayağınızı qaldırıb tormuz atmağınız balans poza bilər. Ondan sonra nə inirik? Gedirik. Bəli, yerindən tərpəndim. Dediyim ki, məsələn, sükan boşdur və görsünüz, daha geniş götürür döngəri. Mən bilirdim zaten belə olacağını. Yəni ki, döngələrə və s. yaxınlaşarkən məsələn, əlini buradan da basa bilər, buradan tuta bilər. O şey üçün, tormuz gələrkən, onun üçün. Və dediyim ki, belə tormuz məsafəsi uzanır. Artıq, məsələn, mən oradan verirdim sizə tormuzu, artıq buralardan verməyim daha məntiqə uyğundur. Niyə? Ağırıq. Ağır olduğumuza görə tormuz məsafəsi uzanır. Döngəyə biraz daha yavaş girmək məsləhətdir. Niyə? Çünki ətalət
Var, ağırıq axı. Ətalət var, onun üçün rahat əyməyə bilərsiniz. Bu 1-2 dəfədir. Yəni 1-2 dəfə məsələn belə quruq əgər imkanınız varsa quruq vurdunuz, o hiss elədiniz, ondan sonra normal sürə bilərsiniz, problem yoxdur. Şey də deyim, məsələn gəldi svetoforda dayandınız. Mütləq əvvəlcədən ona izah edin ki, siz belə dayananda qətiyyən o şey eləməsin. Ayağını yerə qoymasın. Ona izah edirsiniz ki, svetoforda dayananda və s. siz qoyarsınız ayağınızı yerə. O qətiyyən ayağı qoymasın. Onun ayaqları həmişə beygin üstündə olsun. Var edə bir iki dənə məsələn öz arası əgər interkom yoxsa qulağınızda. Öz arasında bir iki dənə necə deyərlər? Danışıq dili hazırlaya bilərsiniz məsələn. Bizdə belə bir şey var. Ayağını da mənə vurursa o deməkdir ki yavaşlayanlar nəsə problem var. Və ya başında mənə vurursa nəsə deyir mənə, danış deyir, mənə qulaq as deyir. Yəni belə bir şeylər öz arazda edə bilərsiniz. Nəsə, hələlik. Bu qədər.